Wow, hər dəfə bu məkana gələndə bizi təəccübləndirirlər. Hər gəlişimdə menyuya fərqli, qeyri-adi təamlar əlavə edilir. Bura 100% tikə ətdən istifadə edən tək-tük məkanlardan olan Həz Dönərdir. Super ləzzətdə dönərlər dadmaq istəyirsinizsə, buranı məsləhət görürəm. Yeni təamlardan XXL lahmacunlu dönər sifariş etdik. Çox böyük bir lahmacunun üzərinə pomidor düzülür və bol-bol ətli dönər əlavə edilərək bükülür. Rol formasında kəsilir. Dadı dəhşət ləzzətlidir. Ət o qədər keyfiyyətlidir ki, bunu dadan kimi hiss edəcəksiniz. Daha öncə də qeyd etdiyim kimi 100% tikə ətlədir. Mənim çox sevdiyim yeməklərdən biri də beef stroganoffdur. Burada isə onun dönərini belə hazırlayıblar. Dönər stroganoff, ətli dönər, göbələkli stroganoff və yanında qarnir olaraq düyü ilə servis edilir. Duzlu xiyarları da öz yerində. Deməyə söz tapmıram, çox ləzzətlidir. Mütləq getsəniz sınayın. Bir də yenilərdən krevet dürüm gəlib, hansı ki elə bil krevetka sezir yeyirsiniz. Çox dadlıdır. Özünə məxsus ayranları da superdir. Artıq terasları da açıqdır. Hər birinizin yolunu gözləyir. Aşağıda səhifələrini də mütləq qeyd edəcəm.